Qoç, ailə zəminində müəyyən mübahisələriniz gözlənilsə də, bu nəzərə tutduğunuz planların reallaşmasına mani olmayacaq. Buğa, sürprizlər yolunuzu gözləyir. Bu səbəbdən də bir yerdə durmamalısınız. Evə bir qədər gec getsəniz də olar. Əsas məsələ planlarınızı həyata keçirməkdir. Əkizlər, ulduzların düzümü maliyyə imkanlarınızın genişlənəcəyindən xəbər verir. Varlanmaq üçün xeyli şansınız var. Xərçəng, iştirakçısı olduğunuz proseslərə ciddi yanaşsanız, gün ərzində nəzərə tutduğunuz perspektivlərin əksəriyyətinə qovuşacaqsınız. Şir, ötən günlərin yorğunluğunu nəzərə alıb, yaxşıca dincəlin. Çalışın ki, əsas vaxtınızı doğmalarınızla birlikdə keçirəsiniz. Qız, ulduzlar uğurlu bir gün yaşayacağınızı deyir. Gün ərzində hər hansı xoşagəlməz hadisə gözlənilmir. Qərarlarınızda qətiyyətli olsanız, çox sahələrdə bəxtiniz gətirəcək. Tərəzi, astroloji göstəricilər maraqlı səfərlərə çıxacağınızdan xəbər verir. Əgər planınızda belə bir şey varsa, reallaşdırın. Yeni simalarla tanışdığı ehtimalı da istisna deyin. Əqrəb, olduqca təzadlı gündür. Ünsiyyətdə olduğunuz adamlar sizi çaşdıra bilər. Perspektivlərinizi reallaşdırmaq üçün müzakirələrə başlayın. Ulduzlar sizi himayə edəcək. Oxatan, səhər saatlarında müəyyən gərginlik rastlaşsanız da bunun neqativ nəticələri görünməyəcək. Günortadan sonra vəziyyətiniz düzələcək. Sağlamlığınıza diqqət artırın. Oğlaq, daxili sabitliyinizi qoruyun. Əks təqdirdə müttəfiqləriniz sizdən uzaqlaşa bilər. Çalışın ki, hər bir davranışda səmimi və təbii olasınız. Yalan vədlər verməkdən uzaq olun. Dolça, müəyyən təsirlərə məruz qalacağınız gözlənilir. Bunun qarşısını almaq üçün riskli sövdələşmələrdən uzaq olmalısınız. Ümumiyyətlə, bugün ağlınız kəsməyən işlərə baş qoşulmalısınız. Balıqlar, ünsiyyətdə olduğunuz bütün insanlara davranışlarınızı səmimilik üzərində qurun. Maddi problemlərinizin aradan qalxacağına nikbin baxın. İnsanlara inamsız yanaşmayın.